Salam əziz insanlar. Özünüzü dərk etmə kanalına xoş gəlmisiniz. Bu bildiyiniz kimi Fransadan başlayan, yəni Fransada Denis Diderot, Walter Rousseau, Montesquieu, Laroche Foucault. Bu Fransa inqilabı baş verdi. Nə isə kralın başını kəsdilər, qilyaciya göndərdilər onu. Sonra Napoleon imperator Fransa imperatorluğu nə isə Nə baş verdi onda? Onda o həmin o təfəkkür sahibləri əblimi etraf kitabını yazan Jean-Jacques Rousseau olsun vəs-sairi. Və s. bu insanlar da Didero, Voltaire, Rousseau. Onlardan birəsi rəbbəl yaşayan Michel Montaigne. Onlar qərara gəlirlər ki, Bax, biz özümüz öyrəndik də, nə isə, biz ağıllandıq, savadlı olduq. Dinə qarşı çıxdıq, dini qınamağa başladıq. İndi isə gəlin ney niyə? Təbi. Gəlin belə bir tezis qoyaq ortaya ki, biz ağıllandıq, savadlandıq, oxuduq, ağıllı olduq, həyatımızı bomba yaşayırıq. İndi gəlin bu düşüncəni digər insanlara da yayaq. Hər bir yerdə məktəblər açıq və maarifçilik keçin. Yəni biz məktəblər açıq, insanlar oxudaq, insanlar nəhamsını bilik verə və insanlar bilikli, ağıllı olsun. Və insanlar e, ağıllansın. O zaman Fransadan başlayaraq hər bir ölkədə məktəblər açılmağa başladı. Yazıqlara, kəndlərə və sərə insanlara kömək etmək üçün məktəblər açılırdı. İnsanlar məktəblərdə oxuyurdular, maariflənirdilər və e, məsələn Deni Drobelə belə bir şey eləmişdi. Gəlmişdi kilsəyə, insanlar orada otururdu. Fikirləşirdi ki, bu ağıllıdır da, indi heç kəsini eliyə bilmədiyini eləyir. Saadı götürürdü belə. Orda deyirdi ki, baxın, Allah varsa bu saadı qoy dayandırsın. Yox, bu saadı dayandıra bilmərsə onda Allah yoxdur. Və ham baxırdı ona. Gördü ki, saat saat dayanmırdı. Ay da şö. Allah yoxdur. Deni Drob tahi. Nəsə ki Ivaniliçə Lenin var, yəni Lenin. Neyndi? Atası ölürdü, getdi kilisəyə, Allah'a dua elədi ki, qoy atam ölməsin. Atası öldü. Və o Lenin də dedi ki, "Vəsü. Yəni Allah mənim dediyimi edəmədisə, deməli Allah yoxdur." Yəni bu cür səvi insanların dahi hesab edilməsi və bu cür səvi insanların öz primitiv dünyanı, həyatı, həqiqəti nəzərə almayan həqiqətlərini digər insanlara sırmaşının nəticələrini biz indi görürük ki, nə qədər psixoloji depressiv problemlərlə uğraşan nə qədər çox olsaydı insanlar var bütün dünyada. Yəni kommunizm nəyə gətirdi, çıxartdı? Kommunizm deyirdi ki, əsas olan odur ki, SSR güclənsin, yəni insanlar yaxşı yaşasın. Yəni həyatın maddi tərəfi var. Məsələn, kommunizmə görə Allah yoxdur. Kommunizmə görə siz sadəcə ətdən və emosiyalardan ibarətsiniz. Yəni sizin ruhunuz yoxdur. Və Deni Didero, Voltaire, Rousseau və onlar kəsler ateizm fəlsəfəsinin təbliqatına apardılar. Yəni maarifləndirilən insanlar ateizmə gətirdilər. 19-cu əsrdə isə ateizm çiçəklənməsi başladı. Yəni daha çox elmi düşüncəyə, elmi ə, açılışlara, elmi baxımdan həyatı qavramağa daha çox meyl edirdiyi insanlar və dindar insanlar üzərində məzələnirdilər, lətifələr qoşurdular onlara, onlar üzərində gülürdülər və s. Yəni deyirdilər ki, din də artıq məsələn fərqi yoxdur hər hansı bir din köhnəlmiş mifologiya oxşur. Yəni bizim elmimiz var, bəs salam. Nə oldu? hamı maariflənməyə başladı. Elə deyilmi? Maarifləndilər insanlar nə elədilər bundan? Heç nə elə edəmədilər. Baxın bizim dövrümüz. Fridrix Nitsşə qayıtdı dedi ki, yenə yəni, hər bir kəsə məktəbə getməyə və ona hər bir kəsin oxuma, yazma bacarığına sahib olmasına imkan vermək olmaz. Dəhşətli həqiqət idi, amma elədir. O deyirdi ki, məsələn, hər bir kəsə siz oxumağı, yazmağı öyrətsəsəz O səfi insan məsələn təsəvvür edir ki, Hitler kimi sən siz oxumağı yazmağı öyrədirsiz. O gedib "Ney niyəcəy" təbii ki "Mein Kampf" kitabını yazılacaq. Mən o bir az oxumuşam o kitabı. Elə deyilmi? Yəni nə boş vermərdik. Yəni siz məktəblərdə məsələn maarifçilik prosesi gedir. Hamını soxuruq məktəbə. Elə fikirləşiriki, məktəbdəki bütün insanlar eynidir şagirdlər də anlamırıq ki, məktəb balaca bir cəmiyyətə oxşuyur. Necə ki cəmiyyətdə bir-birinə paxıllıq edən, vuran, döyən, söyən, alçaltmaq istəyən istifadə edən insanlar çoxdursa, eləcə də bu cəmiyyət məktəbdə də belədir. Yəni burada nə baş verdi? İnsanlar maariflənməyə başladılar və Avropa xəstələnməyə başladı. Psixoloji olaraq, çünki kilsə olsun, din olsun, onlara bağlılıq bu ali ulvi ali mənalı bir ideya verirdi. Allahın ideyasını verirdi. Allah olsa da olmasa da, var olsa da yox da ki insanların yaratdığı dəhşətli dərəcədə önəmli bir ideya olsa da yenə də vacibli bir şeydi. İnsanları birləşdirirdi. Siz kilsəyə gedirsiniz, insanlarla məscidə gedirsiniz, insanlarla bir yerdə idiniz, bağlılığınız var idi. Məcazi mənada yoxam. Məsələn İnsanlar pravoslav kilsələrində bəzi şeylər, rəslərlər var idi. Bir nəfər hədiyyələr ki, tüpürdü o rəsminə. O insan ona məcburiyyət tüpürəndə ürəyi dayanırdı. Təsəvvür edirsiniz, gedirdi, ölürdü. Bu dəhşətdir, elə deyilmi? Amma ki bu riallıqdı. Çünki o qədər inanırdı. O qədər inanırdı. İndiki dövrdə yaşayan insanlarda inam qalıb mı? Yox. Mən məsələn Space-ə baxıram, orada inam verilişini aparır birisi. O gıc-gıc danışır təbii ki, amma insan onun dini dəhşətli dərəcədə sadələşdirməsinə baxanda təbi din sadə olmalı, insanlara çatdırmaq lazımdır bunu. Amma dini bu qədər sadələşdirib hər kəsi cənnətə yollamaq, heç kəsin günahı olmadığını hər hansı bir şeyin günah olmadığını insanlara sırımağa çalışmaq təbii ki, bu nədir? Sadələşdirmək və öz egosunu, egoizmini, nəfsini gücləndirməkdən başqa bir şey deyil və bunun təbliğatı aparılır cəmiyyətdə. Yəni ki, siz nə etsəz də siz günahkar sayılmırsınız. Halbuki, məsələn, İslamın dərinliyi var və bu dərinlilik haqqında heç bir -hə seçinə demir, çünki insanlara əslində bu lazım da deyil. İnsanlara lazımdır ki, insanlar səhdi olsunlar yuxarıda sət. Və oradan baxsınlar hər şeyə. Yəni ki, ki müəyyən praktikalara, bir rituallara riayət edərək, məydən qayda-qanunlardan çərçivələri aşmayaraq siz bir növ dindar birisinə çevrilirsiniz və günahlarınız silinir gedir. İndi belə bir şey demik ki, sizə Herakl, mənim sevdiyim Girakl, Allah onun canını sağ eləsin, Allah ona əbədilikdə qarşılasın. Onu yad elirəm hər zaman çox gözəl bir kişi idi. O elədig günahlara görə bilirsiz nələrdən keçir. Təsəvvür edin ki, onun onu təmizləmək üçün günahlardan tanrılar Zeus və digər tanrılar ona tapşırıq verir. Deyir ki, orada bir dəliq qadın var, o şahlıq eləyir orada. O dəli Allahlıq eləyir. Gedib ona xidmət elə. O qadın bilirsiz Gerakl nə edir? 2 metrlə böyük olan, gücsəli olan, nə biləmi, döyüşçü, dağdıcı, quvvətli, qorxmaz, cəsarətli mərd, başdan xarab, yəni e, böyük gözəl bir kişi olan Herakl'ı nə edir? Onu qadın paltarını geyindirir və deyir ki, sən xəlçə toxumalısan. Herakl Azərbaycanlı kişisi olsa, deyə, ə, nə danışsan əsən elə şey olar. Amma Herakl'ın mən nəyə görə deyirəm ki, Herakl unikal personajdır. Herakla dedilər ki, sən günahlarını təmizləməlisən. Əbədiyyə qayıtmaq üçün. Get onu ilə. O da getdi. 2 metrdən çox boyu olan insan qadın paltarını geyindi və 3 il ərzində o qadına xidmət eləyirdi. 3 il ərzində xalçanı toxuyurdu. Həlçəni toxuyurdu. O qadın gəlirdi, cicikcik danışırdı, nə bilmək. Onun başına şərab tökürdü, məzələnirdi ona, deyirdi ki, bu gün bu paltarı geyinə, bu paltarı geyin. O da geyinirdi o paltarı, otururdu, cəmaət də ona baxırdı. Amma nəfsini öldürürdü eləcə, başa düşürsüz? Ona görə Gerakl mükəmməl bir personajdır, çox böyük bir müdrik, qüdrətli bir kişidir. Şilər qorxmazlıq bu deməkdir. Qorxmazlıq o demək deyil ki, sən gəldin, vurdun, söydün, dağıtdın Azərbaycanlılarda kişi belədir. Məsələn, mən Azərbaycanlara deyəndə ki, Herakl əsl kişidir, mənə üzərimdə gülürlər. Gülə bilərlər ki, nə dağıtsan sən, əsl kişi bax budur. Da anlamırlar ki, əsl kişi qorxmaz olmalıdır. Görürsüz, Herakl necə qorxmaz idi. O məqsədinə çatmaq istəyirdi, təmizlənmək istəyirdi, rəqib mənan. Sizdən tələb edirlər belə bir şey, hə? Tələb edirlər ki, qız paltarı geyinib gedib, xalq şeir oxuyasınız, biabr olasınız. Yox. Amma ondan tələb olunurdu. Və bu maarifçilik ona gətirdi, çıxartdı ki, artıq heç kəsdən heç nə tələb olunmur. Dərsini oxudun, universitetdə oxudun, sü, so, hamımız biri eynidir, problemlər yoxdur. E, yəni savatsız axmaqların sayı ki savadlı axmaqların sayı get-gedi artır. Biz savadlı axmaqların dövründə yaşayırıq. Bizim dövrümüzdə artıq savatsızlar yoxdur. Savadlı axmaqların dövründə yaşayırıq. Yəni ola bilsin insana sən bilik verdin, savad verdin, təhsil verdin. Yenə də o savadsız axmaq olacaq. Çünki maarifçilik elə gedir, yəni həm oxusun, həm dərs alsın, həm universitetə qəbul olsun. Nə oldu? Bilik verdi bu sizə. Universitetdə oxumaq sizə nə verdi? Bilik verdi. Nəsə qazandınız? Yox. Universitet də struktur kimi bir şeydir. Sonra sizi cəmiyyət çeynir, toyuur belə. Sizə heçəsə lazım deyil. Çünki bu maarifçilik özü özündə sizi müdrikləşdirmir. Sizə biliklər, əsl biliklər vermir. Sizə həyatda lazım olan biliklər vermir. Siz sadəcə oxuyursuz, toyuursuz bir qədər. Jean-Jacques Rousseau, Voltaire, Diderot, Montesquieu. Ha, tüpürəm amsın başına hamsın yazdıkları gözəl şeylərdir yazılar rədd olsunlar amma ki siz müdürkləşməyəcəksiniz özünüzü dərk etmək istəməyənə qədər siz müdürkləşdirməyəcəksiniz müdürk olmayacaqsınız özünüzü müşahidə etməyənə qədər siz özünüzü tanımayacaqsınız kitablarda fəlsəfələrdə musiqidə incə sənətdə özünüzü daima aldadacaqsınız itirəcəksiniz özünüzü Səyahətlərdə, musiqidə, kitabda hər dəfəsində nə səxmaqda, araşdırmaqda, sorğulamaqda itirəcəksiz. Özünüzü müşahidə etməyənə qədər bax içinizdə nəyin, şuurunuzun, ruhunuzun, konsepsiyalarınızın, düşüncələrinizin necə işlədiyini, necə sizi təsir etdiyini öyrənməyənə qədər, anlamayanə qədər, yəni daima öz içinizi müşahidə etməyənə qədər. Hansı fikirlərin, hansı şuurun, hansı düşüncələrin təsiri altında olduğunuzu anlamayana qədər siz özünüzü dərk eləməyəcəksiniz. Özünü dərk eləməyən insan ən topo insandır, ən səfəi insandır. Burayla aldanan, buranın yalanı ilə aldanan insan təbii ki, hər zaman narahat olacaq. Ona görə narahatçılıq gelməyəcək. Sən bu həyatın tamamı ilə illüziya yalan olduğunu anlamayana qədər, tamamı ilə yoxluq olduğunu anlamayana qədər sən mənim kimi həyatda narahatçılıq keçirən birisinə çevriləcəksən və gördüyünüz kimi narazçılıq normaldır çünki insanlar özlərini dərk eləmək istəmir. Başa düşürsüz. Barmağın kəsildi, bunda problem olmamalıdır, acı çəkməlsə. Amma sən keçmişdən gələn düşüncəyə görə acı çəkirsənsə, bu normal deyil. Bu anormaldır və o maarifçilər sənə bu barədə danışmayıb, kitablar yazıblar ancaq. Amma sən özünü dərk etməlisən ki, bu səfe y düşüncələrdən müşahidə vasitəsi ilə fərqində olmaq vasitəsi ilə oyaq olmaq vasitəsi ilə azad olasan. Bunu da necə etməyə olar? Bu kanalda bunun üçün özünü dərk etmə pratikaları var, lazım olan pratikalardır. Onlardan istifadə edərək sən həqiqi mənada maarifləna bilərsən, həqiqi maarifçiyə çevrilə bilərsən və savatsız, savadlı axmaq olmağın yerinə Savadlı cahil olmaq min dəfə yaxşıdır. Sən savadlı cahil olacaqsan. Çünki biləcəksən ki, sən burada heç nəyə dərk edə bilməzsən. Özünüzü dərk edin, özünüzə yaxşı baxın, özünüzü müşahidə edin. Sağ olun, görüşənə qədər.